Hər birinizə salam, dəyərli şagirdlər. Mən bu videoda sizinlə 20 aprel 2025-ci ildə 9-cu siniflərin buraxılış imtahanına düşmüş sualların izahını paylaşacağım. Vaxt itirmədən başlayaq. 57-ci sualımızda verilən rəqəmlərdən hər rəqəmdən bir dəfə istifadə etməklə düzələn ən böyük və ən kiçik 6 rəqəmli ədədlərin fərqini tapın deyir. Baxaq indi sualımıza. Ən böyük və ən kiçiyin fərqi dediyinə görə ən böyükləri yazırıq. 9 ilə başlayırıq. 9, 7, 6, 5, 3, 1. Və ən kiçiyi isə 1, 3, 5, 6, 7, 9 olacaq. Bunların fərqini tapdıqda 11-dən 9 çıxdıqda 2, burada 12, 12-dən 7 çıxdıqda 5, bəli, belə yazaq. Burada 14-dən 6, 8, burada 0, burada 4, burada da 8. 840.852 A bəndi uyğundur. İrrasional ədədlərdən hansı 3/1-dən kiçikdir? Deməli, bunu əslində belə edərik. Məxrəclərini əslində irrasionallıqdan azad edə bilərik. Və yaxud da bunları eyni məxrəcədə gətirmək olar. Bir dəqiqə baxaq, daha qısa yol. Məsələn, bu 6-da kökdə 6-dır. Bu 2-də kökdə 2-dir. Bu 15-də kökdə 15-dir. Bu 5-də kökdə 5-dir. Hər birini məxrəcini irrasionallıqdan azad edirəm. Bu 3-də kökdə 3-dür. İndi bizə 3/1-dən kiçik olsun deyir. Hamısının məxrəcini 30-a gətirsəm, buraya yazacağım 30-da 5 kökdə 6. Burada 30-da 15 kökdə 2. Əslində daha biraz qısa yol. Yox, yazaq belə. Burada olacaq 30-da 2 kökdə 15. 30-da 6 kökdə 5. 30-da 10 kök altında 3. Bunu isə 30-da kök altında 10 yazarım. Daha düzü 30-da 10. İndi baxaq ki, baxın bu hansı sürət, hamısı məxrəci 30-dur. Hansı sürət 10-dan və yaxud da kök altında 100-dən kiçik olar. Bura olacaq kök altında, elə bilin ki 25 vur 6, 125. Bu kökdə 125. Bu kök altında 225 vur 2, deməli 450 olacaq. Bu kök altında deməli 60 olacaq. Bəli, kök altında 60 olacaq. Bu isə kök altında 36 vur 5, 180. Bu kök altında 36 vur 5, 180 yox. Daha düzü, bəli, 36 vur 5, 180. Bu isə kök altında 300. Hamısının sürəti. Məsələn, bu 30-da 125, bu 30-da 450. Belə başa düşürük ki, 30-da 2 kök altında 15 daha kiçikdir. 3/1-dən kiçikdir. Əslində, bəlkə də qısa yolunu yazmaq olardı. Sadəcə hazırda ağlıma gəlmədi. Deməli, bunu necə yazaram? Kök altında 100-də 25 vurulsun 16, vurulsun 100-də 36. 25-dən 5 çıxır, o 100-dən 10. 16-dan 4, 100-dən 10, 36-dan 6. Hamısı kökdən çıxdı. Burada olacaq 100-də, deməli 5 vur 4, 20, vur 6, 120. Bu isə olacaq 1/2 A bəndi. İstənilən boş olmayan ABC çoxluqlar üçün münasibətlərdən hansı doğru deyil? Bunu yazmaq üçün ABC çoxluqlarını baxın belə çəkə bilərəm. Deyək ki, bura A'dır, B'dir, bura C'dir. A'nın elementləri M'dir. Bura N yazım, K, L. Bir dəqiqə baxaq görə bizə nə deyir? Deməli, A ilə A'nın kəsişməsi, belə yazın belə. A ilə A'nın kəsişməsi A'ya bərabərdir. Aha, bu doğrudur. Əgər B, bəlkə də lazım olmayacaq. B, C ilə kəsişirsə, A da bunlarla kəsişirsə, bəli, bunları bir kəsişdirib, sonra C ilə kəsişdirmək olar. Bunlar doğrudur. A ilə B-nin, baxın, A ilə B-nin birləşməsinin alt çoxluğudur. A ilə B-nin birləşməsi hansı olur? Bütövlükdə A həqiqətən bunun alt çoxluğu, bu da düzdür. A-nı, deməli, A ilə B-nin kəsişməsi ilə
birləşdirdikdə yenə də A-nın özünə bərabər olur. Bu da doğrudur. B ilə C-nin kəsişməsinin alçıqlığı olmur. Tutalım, bura C-dir. B ilə C-nin kəsişməsinin alçıqlığı olmur. Axı K bura aid deyil. Cavab yanlış olan Y bəndidir. Kubun tilini 1 vahid artırsaq, onun həcmi 19 vahid artar. Bu kubun tilini tapın. Deyək ki, kubun tili x-dir və o x-i 1 vahid artırmışıq. Əvvəl x olanda kubun həcmi x kubu idi. 1 vahid artıranda oldu x üstə gəl 1-in kubu. Və deməli x üstə gəl 1-in kubu x-in kubundan 19 vahid çoxdur. Yəni bura çıx 19 bərabər olacaq bir-birlərinə. Bu şəkildə də yaza bilərik. Əslində yerinə belə deyim, fikirləşərək də yaza bilərik. Bu düsturu həll edərək almaq olar. Məsələn, düşünərik ki, kubun tili kiçikdən başlayaq 2 imiş. 2 idisə 2-nin kubu 8. Əgər 1 vahid artırsam 3 olacaq. 3-ün kubu 27. Həqiqətən, baxın, 27 8-dən 19 vahid böyük. Deməli, cavab olacaq 2. Keçək 62-ci sualımıza. Daxili bucaqların cəmi 1800 olan qabarıq çoxbucaqlının tərəflərinin sayını tapın. Deməli, daxili bucaqların cəmi 180 vurulsun n çıxısının 2 düsturu ilə tapılır və bu 1800-ə bərabərdir. Bunlar ixtisar getsə 18 vur n çıx 2 bərabərdir 180-ə. Deməli, n çıx 2 bərabərdir 10-a. N bərabərdir 12-yə. Tərəflərinin sayını tapın deyir. Bu da olacaq 12. Velosipedçi 24 km/saat sürətlə gedərək müəyyən məsafəni 1,5 saata qət etdi. Deməli, hansı məsafəni S bərabərdir VT düsturu ilə 24 vurulsun 1,5 yazaraq biz deməli gedilən yolu tapa bilərik. 24-ü 1,5-ə vurduqda edəcək 36. Deməli, gedilən yol 36 kilometrmiş. Velosipedçi həmin yolu 18 km/saat sürətlə neçə saata geri qayıdar? Bu zaman bizdən T istənir. T bərabərdir S bölünsün V'dir. Yəni S'in yerinə 36, V'nin yerinə 18 yazsaq, cavab burada olacaq 2. Y bəndi. A-nın hansı qiymətinə bu ifadəsinin qiyməti bu ifadənin qiymətindən 3 dəfə böyükdür? Hansı böyükdür? Yəni 3A üstə gəl 9 bu ifadənin qiymətindən böyükdür. O zaman 3A üstə gəl 9 bərabərdir. 3 vurulsun 4A çıx 18. Kiçiyi vururuq. Bu zaman 3A üstə gəl 9 bərabərdir 12A çıx deməli 54 və yerlərini dəyişdirsək 63 bərabərdir 9A olacaq. A bərabərdir 7. Verilən ifadənin qiymətini hesablayın. 10-un kvadratı çıx 8-in kvadratı. Yəni A kvadrat çıx B kvadratı kimi açsaq. Böl 18. Burada 10 çıx 8 2. 10 üstə gəl 8 18 böl 18. Bunlar ixtisar getir. Cavab 2 qalacaq. Verilən dairəvi diaqramda universitet tələbələrinin fakültələr üzrə sayının faizli ifadəsi göstərilmişdir. Televiktorinada iştirak etmək üçün universitetin bir tələbəsi təsadüfən seçilir. Hansı hadisəsinin baş vermə ehtimalı ən böyükdür? Deməli, indi baxaq. İqtisadiyyat fakültəsi, Riyaziyyat fakültəsinin tələbəsinin seçilməsi. İndi hamısı 100%. 100. Və iqtisadiyyatın seçilməsi %14. Riyaziyyatın seçilməsi %21'dir. Təbiət elmləri %39'dur. Sosial elmlər də %26'dır. Ən çox hansı oldu? Təbiət elmləri fakültəsinin seçilməsi. Çünki %39'dur. Bəli, cavab olacaq C bəndi. İfadəsini sadələşdirək. Bunu yazıram 2 tam. 9'da 2'ni yazırıq uşaqlar. 2 vur 9, 36 üstə gəl. 2, 38. 9'da 38. Bu 9 ilə bunlar ixtisar getir 0,4. 0,4 vur 38. A üzəri, baxaq burada. A üzəri -5, A üzəri 4, üstlər toplanır. A üstü -1. B üzəri 6, B üzəri -4, B üstü -2.
C üzəri 3, C üzəri mənfi 5, C üzəri mənfi 2. Bəli. A üzəri mənfi 1, B üzəri mənfi 2. Bir dəqiqə, mənfi 2 yox, müsbət 2. Çünki burada 6 müsbətdir. Müsbət 2 və C üzəri mənfi 2. İndi 0,4'ü vururam 38'e. Buradan belə ixtisar apara bilərik. 38 ilə 10 ixtisar gedər. Uşaqlar, mən bir şey səhv yazmışam. Çox üzrlü sayın. 2 vur 9. Burada niyə 4'ə vurmuşam bilmirəm. 2 vur 9, 18. Üstədə 2 gəldikdə 20. Çox üzrlü sayın. Burada 20 olmalıdır. Bəli. Bunlar ixtisar gedəcək. Onda 4. Bircə dəqiqə baxın. Burada səhvli etməmişəm. Xeyr. Bəli. Düzdür. Aha. Bir dəqiqə video dayanıb. Bilmədim uşaqlar. Harda qalmışdım. Yenidən izah edəcəm. 69-cu sualı. Video dayanıb. Aha. Bugün buranı bir də izah edəcəm. Deməli bizə deyir o y-lə kəsişməsi. Deməli x-i 0'dır, y-i var. Ona görə harda x görürük, yerinə 0 yazırıq. 16 üstəgəl y kvadratı bərabərdir 52. Y kvadratı bərabərdir 36. Y də bərabərdir plus minus 6. O da uyğun gəlir B bəndinə. 70'ə baxırıq. Tənliyi həll etmək üçün x-i mötərizə xaricine çıxarıram. 4x çıx 3 bərabərdir 0'a. X bərabərdir 0 və 4x çıx 3 bərabərdir 0. Buradan 4x bərabərdir 3'ə, x də bərabərdir 3 bölünsün 4'ə. Yəni 3 bölünsün 4'ü də elə olduğu kimi 4'də 3 qalır. 0 və 4'də 3 C bəndi. Keçək 71'ə. İndi ifadəni sadələşdirmək üçün bunları ortaq məxrəcə gətiririk. Bunlara ortaq məxrəc ilə bir-birlərinə vurulması olacaq. Baxın, belə yazıram. X üstəgəl A, x çıx A. Burada A vur x çıx A, çıx A vur x üstəgəl A. Aşağıda birincinin kvadratı çıx ikincinin kvadratı. AX çıx A kvadratı, çıx AX çıx A kvadratı. Bu şəkildə. Bunlar islah olundu. Doğru baxdıq. Çünki mənfi 2A kvadratı bölünsün x kvadratı çıx A kvadratı şəklində yazılır. Və yaxud da bu mənfini bunların yerlərini dəyişə bilərik. X kvadrat çıx A kvadratı yaza bilərik. Baxaq, bu olacaq B bəndi. Bərabərsizliyin ən kiçik tam həllini tapın. Deməli, keçirik sol tərəfə. Məlumları bir tərəfə, məhsulları bir tərəfə keçirsək, 4x kiçik olacaq mənfi 5 üstəgəl 3 bölünsün 4'ə. İndi bunları ortaq məxrəc 2'də 3x çıx 8x kiçikdir. Bunlara isə deməli mənfi 5'in üzərinə 4'də 3 gəldikdə mənfi 4 tam 4'də 4 yazarıq. Üstəgəl 4'də 3 və bunları deməli modul böyük olanla modul kiçik olan çıxıb modul böyük olan işarəsini yazarıq deyə bu olacaq 4 tam 4'də 1. İndi burada 4 tam 4'də 1'i çevirsək 4 vur 10, 4'də 17. Bəli. Burada mənfi 5x bölü 2 kiçikdir mənfi 17 bölü 4. Hər tərəfə mənfi 1'ə vururam. 5x bölü 2 böyükdür 17 bölü 4'ə və çarpaz vuraraq 20x böyükdür 34'dən. X də böyükdür 34 bölü 20'dən. Bu edəcək x böyükdür 1 tam 20'də 14'dən. Bundan da böyük ən kiçik tam həlli olacaq 2. Yəni 1 tam 20'dən 4'dən böyük. Mətbəədəki rəngli və ağ-qara çap olunan bir vərəqin çap qiyməti cədvəldə verilib. Elnur bu mətbəədə 5'də 1'i ağ-qara, qalanı rəngli çap olmaqla cəmi 4000 vərəq çap etdirdi. Buna görə o mətbəəyə neçə manat ödəməlidir? Deməli 5'də 1'i ağ-qara, qalanı rəngli olmaqla 4000'in 5'də 1'i ağ-qaradır. Bu da olacaq
Deməli 800 ağ qara, 3200-ü rəngli. Rəngli əgər 1500-dən çox olarsa, çox vərəq olarsa, birini 45 qəpikdən hesablayırıq. Yəni 3200-ü vururuq %45-ə. Və bunlar ixtisar gedəcək. 32-ni vursaq 45-ə, deməli olacaq 16 vur 90, 1440. Bəli, 1440. Daha sonra bu bir rəngli kağızlar üçün. Və 800 ağ. Ağ qara 1500-dən az olduğu üçün elə bunu %35-ə vururuq. Burada isə ixtisar getsə 280 olacaq. Deməli 280 manat. Cəmi neçə manat ödəyib? 1440 üstə gəl 280 1720 manat. Tənklər sistemindən x-y hasılını tapın. Tərəf-tərəfə toplasaq 3x bərabərdir 21, x bərabərdir 7-yə. 7 üstə gəl y bərabərdir 12, y də bərabərdir 5-ə. 7 vur 5, 35. Avtobusda 30 nəfər sərnişin vardı. Birinci dayanacaqda 7 nəfər sərnişin düşdü. 9 nəfər mindi. İkinci dayanacaqda 14 nəfər düşdü. 4 nəfər mindi. Avtobusda ikinci avtobusda ikinci dayanacaqda 14 nəfər düşdü. 4 nəfər mindi. Avtobusda ikinci demək istəyib yəqin. Yazılıb. İkinci dayanacaqdan sonra neçə sərnişin oldu? Deməli 30-dan 7 çıxırıq. 21 üstə gəl 9. Daha düzü 23 üstə gəl 9 olacaq 32. 32-dən 14 çıxsaq olacaq 18 üstə gəl 4. Cavab 22. Əgər burada başqa bir şey yazılmışsa böyük ehtimalla yox. Baxaq bura. Yarıya bölünürlər. Yarıya bölünür. BY'nin baxaq, BY 6K'dır. BY YD 4K'dır. Və AD 9K'dır. ADY üçbucağının perimetri ADY üçbucağının perimetri. İndi bizə deyir ki, bunlar AB və CD parçaları Y nöqtəsində kəsişir və yarıya bölünür. Deməli, burada 6K olacaq. Burada 4K olacaq. Görüldüyü kimi. ADY üçbucağının perimetri 38 olarsa, CB parçasının uzunluğunu tapın. Onda bunlar konkurent üçbucaqlardır. Yəni, burada 9K'dırsa, elə burada 9K'dır. Bu əvvəlki illərdə düşmüş bir sualdır. Amma tip eynidir. Sadəcə burada biraz nisbətlər fərqlidir. Nisbət yox idi məncə orada. İndi ADY'nin perimetri 38'dir. Bir sözlə 9K, 6K və 4K bərabərdir 19K. Bu isə 38'dir. K bərabərdir 2 olduğuna görə burada olacaq 18. Belə. Bəli, YF FC'yə bərabərdir. YF FC o da 3'dür. AC 9'dur. BF'i tapın. Baxın, bura X lazımdır bizə. Bunlar oxşar. Bir də bunlar paraleldir deyə oxşar üçbucaqlardır. Bu bucaqla bu bucaq oxşardır. Bununla bu. Bir sözlə burada bir bucağın qarşısında duran tərəf X. Aşağıda X üstə gəl 3. Bərabərdir. Burada baxın bu 3 bucağın qarşısında duran 3'dür. Aşağıda isə 9. 9x bərabərdir 3x üstə gəl 9. 6x bərabərdir 9'a. X də bərabərdir 1,5'ə. Bizdən elə BF'i soruşur, da 1,5. Bir ədədin 25%, digər ədədin 50%-nə bərabərdir. Yəni, baxın, bir ədədin, A ədədinin %25'i digərinin %50'sinə bərabərdir. Bu ədədlərin fərqi 60'dır.
Bunları belə apararıq. Bunlar belə gedər. Burada 2. A bərabərdir 2B-yə. Yəni A-dan görək hansı böyükdür. Baxın. Böyüyü kiçiyə vurub, kiçiyə də böyüyə vurub. Belə görünür ki, onsuz da A böyükdür də. A çıx B bərabərdir 60-dır. Yəni A-nın yerinə 2B çıx B bərabərdir 60. B bərabərdir 30 olacaq. A bərabərdir fərqləri. Fərqləri 60'dır deyir. Bir dəqiqə. Burada sizə yazmışam. B bərabərdir 60 deyib 30 yazmışam. B bərabərdir 60'dır. A da bərabərdir 2 vur 60 olacaq 120. Bu şəkildə. Yəni tənliklər sistemini də belə qurarıq. Baxın belə. Çünki yazıb tənliklər sistemi qurmaq. Bu ədədlərin cəmini tapın deyir. Bunlar da olacaq 180. Elnur hər gün eyni miqdarda pul xərcləyir. Elnurun pulunun və xərclədiyi pulun miqdarını göstərən qrafik aşağıda göstərilmişdir. Elnurun pulu neçə günə bitər? Deməli, burada 15 göstərilib, 150. Deməli, burada görürük ki, 15-ci gün onun xərclədiyi pul qalan puluna bərabər olub. Onun 150 manat pulu vardı. Xərclədiyi pul qalan puluna, yəni yarı-yarıya. O da nə zaman olur? 75 manat olanda. Deməli, 15-ci gün Elnurun xərclənən pulu da 75 manatda, qalan pulu da. Belə deyək də, 15 günə 75 manat pul xərcləyib. 75-i bölsək 15-ə, deməli, gündə 5 manat pul xərcləyib. Gündə 5 manat pul xərcləyirsə, bir gündə 5 manat pul xərcləyib. 150 manat pul, 150-ni böləcəyik 5-ə, 30 günə bitər. Bu qədər. Verilən ifadə tənlikdən, deməli, bizə xüseyin istəyir bizdən. Buradan bir paralelimizi çəkərik. Paralelimizi çəkdik. Və bura 30'dursa, bura belə yazarım. Bura 100'dürsə, bura da 100'dür. Və bura 30'sa, bunun daxili 30'u deyəsən. Burada uşaq yazıb. Bəli, burada uşaq özü yazıb. Bura 50'dirsə, bura 100'dürsə, bunun daxili 80. 80, 50, bir xarici bucaqda 80 ilə 50'nin cəmi 130 olacaq. Bir daha bu şəkildə aşağıda belə çəkim. Belə yazarıq. Bura 100'dürsə paralel çəkdim. Bura 100'dürsə, burada 100'dür. Bura 80'dir. Bura 50 verilib. Bura 80 ilə 50'nin cəmi 130'dur. Bir xarici bucaq. Ona qonşu olmayan 2 daxili bucağın cəminə bərabərdir. Bucaq sayıda 130. Tərəfi 8 cm olan ABCD kvadratında S1'in S2'yə nisbəti 1'in 9'a nisbətinə bərabərdir. Bilirik ki, bizdən S2'ni tapın deyir. S2'nin tərəfi 8'dir. Bura ümumilikdə 8'dir. İndi baxaq, başqa eləyərik. Bunun bir tərəfi, deməli, baxın, bura 8'dirsə, biz bilirik S1 böl S2 bərabərdir K kvadratına. O da 1 böl 9'da oxşar üçbucaqlardır. Burada 1 böl 3 olacaq. K'mız daha düz 1 böl 3 olacaq. K 1 böl 3. Yəni bunun tərəfi x'dirsə, bunun tərəfi 3x'dir. Və bunlar 8'ə bərabərsə cəmi, deməli x'imiz 2'dir. 3 vur 2, bura 6 olacaq, burada 2 olacaq. Belə bizdən S2'ni tapın deyir. Daha sonra gəlin bir də belə baxaq. Elə bu tərəflər də eyni nisbətdə olacaq. Yəni burada 6 olur, burada 2 olur. S2 olacaq. 6 vur 6 bölünsün 2. Yəni düzbucaq üçbucağın sayəsincə tapılır. Katetlər hasilinin yarısını. Bu da olacaq 18. Belə bura qədər izlədiyiniz üçün təşəkkürlər. Hər birinizə uğurlar.